2023-cü ildə 58 nəfər mina və partlamayan hərbi sursatların qurbanı olub. Bu barədə məlumat Azərbaycanda minalar və partlamayan hərbi sursatlar probleminin həllinə yönəlmiş tədqiqata əsaslanan hesabatda əksini tapıb. Qeyd olunub ki, işğaldan azad edilmiş 1 milyon 166 min hektardan çox ərazidə minaların olması güman edilir. Ermənistan beynəlxalq aktorların ciddi təzyiqlərindən sonra 3 mərhələdə Azərbaycana mina xəritələrini təqdim etsə də mütəxəssislər onların dəqiq liyini cəmi 20% ilə qiymətləndirir. Keçən ayda 8 formulyar verildi Azərbaycana. Kəlbəcər rayonu ərazisində Muruldağ silsiləsinə aid və həmin kartələr də əvvəl verilən kartələrdən heç nə ilə fərqlənmədi. Həmin belə deyək, dəqiqlik yenə 25%, ondan da aşağı civardadır. Ağdam rayonunun Yusifcanlı və Qaraağacı, Cəbrayıl rayonunun Cocuq Mərcanlı və Qaracallılar, Laçın rayonunun Suarası və Füzuli rayonunun Qorqan və Qarakollu kəndlərinin qəbristanlıqlarında minaların olması təsdiq olunub.